Əziz 14 aprel imtahanında sertifikat alan namizətlər, sizə yaxşı bir şad xəbərim var. Bu şad xəbər nə dəndir? Siz indi zəhirəcəm. İzah etməzdən qabaq icazə verin, sizi təbrik edeyim. Əziz çəkiniz əziz yerdə qalmadı. Gecə-gündüz bilirəm siz əzə çəkmisiniz və bu əzətdiniz yerdə qalmadı və sizləri təbrik edirəm ə bilirəm ki YouTube-da olan videolarda, canlı yayımlarda, saatlarla davam edən izahlarda sıx yerinizə dəyib və bunu da mənə geri dönüş edirsiniz. Çox güman ki bu videonun şərh hissəsində də öz sözlərinizi əlavə edəcəksiniz. Sizə şat xəbər nədən ibarətdir? Bu 14 apreldə sertifikatınız alırsınız. Al al hansı ki bu sertifikat əldə etmisiniz, aprel ayının sonunda vakansiya çıxacaq. Müsabiqə, özün müsahibə. Uzun sözün qısası, aprel ayının sonunda çıxacaq vakansiyaya siz müraciət edə bilərsiniz. Görün nə yaxşı vaxtda siz sertifikat əldə eləndiz. Ona görə də bizim artı sabahdan etibarən müsabiqə qruplarımız başlayır. Düşünürəm ki, müsabiqə nəticələri mənəcə hər kəsə məlumdur. Əgər kiməsə məlumdursa, short videolarımıza girib baxa bilər və bizim Instagram səhifəmizdə olan müsabiqə bölməsi var. Girib orada baxa bilərsiniz. Əziz bu videoya baxan Naftçivanlı, Kəftərdən, Bakıdan fərqi yoxdur. Hər bir namizədi biz bütün qurumlara qəbullar vermişik və bu nəticələ həmsə də görək, mən həmişə demişəm, biz birinci yerdəyik demə olaraq ki. Bu da öz yerində. Əziz yoldaşlar, müsabiqdə keçmək qaydası var. Test məsəsinin ə hazırlıqsız əziyyət çəkdiniz, lakin bunu davam gətirmək lazımdır. Bunu davam gətirmək lazımdır. Siz müsabiqənin testini keçdiniz, qaldı müsabiqə müsabəəsi. Burada da uyğunluq sözünü almaq istəyirsinizsə, müraciət edə bilərsiniz və sizlə biz orada uyğunluq sözünü mən alacağımıza çox yaxşı inanıram. Çünki bizdən sizdən qabaq müraciət edənlərə biz onları artıq uyğunluq sözünü alıb təinat vermişik. Uzun sözün qısası yoldaşlar, ayın sonu çıxacaq vakansiyaya müraciət etmək istəyirsinizsə və bu müsahibədə uyğun duruşunuzu nümayiş etdirsənsə müraciət edə bilərsiniz. Ayın sonu vakansiya çıxacaq və siz də bu vakansiyada iştirak etmək hüququnuz vardır. İndi də başlayıq hazırlıqlara. Çünki müsahibə tamamilə fərqli bir aləmdir və bunun hamısını sizə dərsdə izah edəcəm. Nömrəni aşağıda qeyd edirəm, əlaqə saxlaya bilərsiniz.